Hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri, Kanal 3 efirində xoş gördük sizləri. Açıq söz proqramının növbəti bağlantısında, yəni bugün 27 iyun 2021-ci il tarixdə qarşınızdayıq əziz izləyicilər və bugün hörmətli hüquqşünasımız, tanınmış hüquqşünasıdır, yəni Namizəd bəyi əksəriyyətiniz tanıyır. Namizəd bəylə tərtər işi və açılmamış cinayətlər silsiləsindən olan növbəti verilişimizi sizə təqdim edəcəyik. Ötən aylarda biz bu barədə bir neçə dəfə danışmışıq. Söhbət nədən gedir? Çağdaş tariximizdə biz 90-cı illərdə Afiyyətin Cəlilovla Şəmsi Rəhimovun terrorunun biz şahidi olduq. Görkəmli akademik, alim və eyni zamanda siyasətçi və dövlət xadimi Ziya Bünyadovun terrorunun şahidi olduq. Sonra Hacı Məmmədov cinayətlərinə şahid olduq. Sonra çox dəyərli jurnalistimiz Unudulmaz Elmar Hüseynovun terroruna şahid olduq. Və bu terrorlar, təəssüflər olsun ki, günümüzə qədər davam etdi və bugün daha dəhşətli bir səhnə ilə üz-üzəyik. Söhbət Tərtər işindən gedir. Son aylarda Tərtər işi ilə bağlı ictimai müzakirələr çoxalıb. Biz də bir media olaraq Tərtər işindən bağlı və Tərtər işinə qədər olan bu açılmamış cinayətlərə münasibət bildirərək biz həmin Tərtər işini həmin açılmamış cinayətlər kontekstində dəyərləndirəcəyik. Necə ki, ötən verilişlərimizdə də bu barədə danışdıq. Niyə Tərtər işi ilə bağlı susqunluq hakimdir? Niyə bu məsələ uzanır? Bəlkə Tərtər işi də elə əvvəlki cinayətlərin sadaladığım cinayətlərin taleyinə düçar ola bilər. Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü bugünkü görüşümüzdə Namizəd bəyin fikirlərini eşidəcəyik. İzləyicilərimizdən çox xahiş edirəm ki, bizə dəstək üçün, haqq sözə dəstək üçün, Tərtər işinə dəstək üçün və şübhəsiz ki, azad medianın yaşamasına dəstək üçün kanalımızı bəyənin, paylaşın ki, daha geniş auditoriyaya verilişlərimiz gedib çatsın. Buyurun, efirdə Namizəd Səfərovdur. Hər vaxtınız xeyir, izləyicilər salamlayıram. Bir daha onlarla görüşdən məmnun olduğumu dilə gətirmək istəyirəm. Rüfət bəy, sizə təşəkkürümü bildirirəm ki, bu məsələ barəsində həm sizin kanalınız, həm də sizin özünüz olduqca mühüm iş aparırsınız. Cəmiyyətin ayrı-ayrı üzvlərini ekrana dəvət etməklə bu vacib məsələnin gündəmdən düşməsinə imkan vermişsiniz. Biz də imkanımız daxilində 2017-ci ildə Tərtərdə baş vermiş hadisələrin ümumiyyətlə ictimailəşməsini və bu işin sonda rəsmi orqanlar tərəfindən araşdırılmasına nail olmaq istəyirik. Yəni, əsas məqsədimiz budur və mən sizə inandırım ki, həm sizi, həm də hörmətli izləyiciləri ki, əgər rəsmi orqanlar, istintaq orqanları bu məsələyə bu gün rəsmi yanaşmağı boyunlarına götürsələr, yəni həqiqətən də bu işin yenidən gündəmə gətirib araşdırılmasına razılıq versələr, biz kənara çəkilə bilərik və istintaqın necə aparıldığını kənardan müşahidə edə bilərik ki, və əlbəttə ki, hamımız çox gözəl bilirik ki, bu işin son nəticəsinin vurulması ayrı-ayrı şəxslərin bu məsələnin ictimailəşdirməsində və yaxud da ki, kanalların bu məsələnin gündəmdə saxlamasından asılı deyil, bu işin son məqamda nəticəsi ancaq dövlətdən asılıdır. Dövlətimiz, istintaq orqanları yenidən bu məsələyə rəsmi qaydada qayıtmalıdırlar və bu məsələnin araşdırılmasını, qanuna müvafiq araşdırılmasını təmin etməlidirlər. Yəni, bizim də məqsədimiz yalnız və yalnız budur. Bəziləri deyirlər, ayrı-ayrı şəxslər güya bu məsələni gündəmdə saxlamaqla ordumuza, qəhrəman ordumuza ləkə gətirmək istəyirlər. Bunlar qətiyyən belə deyil. Yeri gəlmişkən, bugün Azərbaycanda milli ordunun yaranması günüdür. Mən bu münasibətlə bütün ordu bu və ya başqa şəkildə əlaqəsi olan şəkili bütün Azərbaycan xalqını bu gün münasibətlə, bu bayram münasibətlə səmimi qəlbdən təbrik edirəm. Ordumuza dərin, hər birimizin adından dərin minnətdarlığımızı bildiririk ki, onların misli görünməmiş qəhrəmanlığı nəticəsində biz 2020-ci ildə uzun illərdən bəri işğal altında olan torpaqlarımızı işğaldan azad etdik və bugün anlı açıq, yüzü ağ
dünya ictimaiyyəti qarşısında bir xalq olaraq biz qurur duyuruq. Və bütün bunları bir daha qeyd edirəm ki, yalnız ordumuzun rəşadəti nəticəsində nail olduq. Yəni bizim də qətiyyən məqsədimiz heç vaxt ordumuza güvəkədəki gətirilən məlumatlar yaymaq deyil. Biz əksinə ordumuzun üzərinə atılmış bu ləkənin silinməsi məqsədi ilə fəaliyyətimiz yalnız bununla bağlıdır. Və mən inanıram ki, sonda rəsmi orqanlarımızla, rəsmi prokurorluq dövlət səviyyəsində bir iradə ortaya qoyacaqlar və bu məsələnin rəsmi şəkildə araşdırılmasını təmin edəcəklər. Buyurun, Rüfət bəy. Çox təşəkkür edirəm. Geç şeydən əsas hədəf Azərbaycanın müzəffər ordunun 3000-ə yaxın şəhid vermiş bir ordumuzun üzərindən o müzəffər kəlməsinə, o şəhidlərimizin adına aşağı-yuxarı uyğun gəlməyən bu tərtər işinin gerçəkliklərini ortaya çıxarmaq və gələcək nəsillərə bir də belə nəsl presidenti buraxmamaqdır. Bu bizə yaraşmır, millət olaraq yaraşmır. Yəni bizim 1920-ci ildə Bakının mərkəzində Pankratovun işgəncə otağını eşitmişdik. 30-cu illərdə Beriya və Müzəffər Bauerovun, eyni zamanda Mikayanın, başda da Stalin olmaqla, Azərbaycan xalqının dəyərli oğullarına işgəncə edib, sürgün edib və bizim genofondumuzu hədəfə alan hərəkətlərindən xəbərdarıq. Elə ondan sonraki dönəmdə də, Sovetlər dönəmində bütün bunları görmüş, amma bir də müstəqillik dönəmimizdə öz millətimizə qarşı bu kimi cinayətlərin olması qəbul edilməzdir, yol verilməzdir və bunun müqabilində susmaq da elə cinayətə bərabər hesab edilməlidir. Namizəd bəy, iki dəfə tərtər işi ilə bağlı rəsmi şəxs, bir dəfə ölkə prokuroru, baş prokuror, ondan öncə isə Xanlar Vəliyev mövqe bildirdilər aşağı-yuxarı. Xanlar Vəliyev bu məsələ ilə bağlı baş verənləri yalan adlandırdı, baş prokuror da nağıl adlandırdı. Mən biraz da obrazlı şəkildə deyirəm, əslində elə belə ifadə olunmuşdu hardasa. Niyə hakimiyyətin müvafiq strukturları ya mövqe bildirmirlər, ya da mövqe bildirəndə də bu məsələnin üzərindən keçirdilər? Axı bizim düşüncəmiz budur ki, hakimiyyət əgər gerçəkdən işgəncə faktlarını bilibsə, bunun qarşısının alınmasına çalışıbsa, niyə indi suskunluğu nümayiş etdirir? Biz də media olaraq bunu sorğulamaqda, mən düşünürəm ki, haqlıyıq. Bir hüquqşünas kimi siz nədə düşünürsünüz? Çox sağ olun. Deyim ki, yəni siz xüsusi olaraq qeyd etdiniz ki, bəzi vəzifəli şəxslər, yəni bu işin istintaqına bilavasitə məsuliyyət daşıyan şəxslər, baş prokurorluqda, baş prokuror, baş hərbi prokuror bu məsələyə mövqelərini bildiriblər. Mövqe bildirməyin özü, məsələn, mövqe bildirməməyin özü də bir, mövqe bildirmək deməkdir. Ancaq müvafiq halda həmən şəxslər cəmiyyətdə hal-hazırda müzakirə olan bu ağır məsələni, məsələyə dair öz münasibətlərini bildiriblər. Yəni, bir mənalı şəkildə artıq bu işlərə yekun vurulduğunu, yəni bir daha bu məsələyə qayıtmaq istəmədiklərini çatdırıblar cəmiyyətə. Lakin bu bizi əlbəttə ki, qane edə bilməz. Rüfət bəy, mən sizə nəzərinizi çatdırım ki, bu məsələni gündəlikdə saxlayan, yəni 2017-ci ildə tərtərdə baş verən hadisələr, ordumuzun əskər və zabitlərinə qarşı tətbiq edilmiş bir amansız işgəncələr, yalnız sizi, məni, ayrı-ayrı hüquqşünasları, deyək ki, Qurban Məmmədovu maraqlandırmır. Cəmiyyətin bugünkü gün böyük bir kütləsini, böyük bir qismini bu məsələ maraqlandırır. Bəzilərinin imkanı daxilində ekrana çıxır, ekran qarşısından bu məsələni gündəmə gətirir. Bəziləri Facebook səhifələrindən, sosial şəbəkələrdən işlandırır. Bəzi insanlar da var ki, bilavasitə bu məsələlər barəsində ölkə başçısına, baş prokurora ərizə ilə müraciətlər edirlər. Mən sizin diqqətinizə çatdırım ki, bəlkə də bu ekran qarşısında bizim bu çıxışlarımız, bu məsələləri araşdırmağımız, daimi gündəmində saxlamağımız bəziləri üçün mühüm əhəmiyyət kəsb eləmir ki, bu qeyri-rəsmi çıxışlardır. Baxmayaraq ki, cinayət prosesual qanunvericiliyində bir avasitə nəzərdə tutulur ki, baş vermiş hər hansı hadisələr barəsində mətbuat orqanlarında dərc olunmuş məlumatlar, çıxışlar, efirdən səsləndirilən fikirlər cinayət işi başlanılması üçün ilkin
əsaslar kimi qəbul olunur. Yəni baş prokurorun və yaxud da ki buna səlahiyyətli çatan digər şəxslər borcludurlar ki, bizim bu çıxışlarımıza, ekrandan etdiyimiz çıxışlarımıza, sosial şəbəkələrdən onlara çatan məlumatlara, ictimaiyyət arasında yayılmış məlumatlara reaksiya versinlər. Bu elə belə demirik. Biz elə təşkil edirik ki, niyə bu qədər insan Tərtər hadisələrinin araşdırılmasını tələb etdiyi halda baş prokuror bu işə yekun vurulduğunu bəyan edir. Digər tərəfdən mən qayıdıram ki, ayrı-ayrı vətəndaşlarımız rəsmi qaydada, ərizələrdə baş prokurorluğa, dövlət başçısına müraciət ediblər ki, bu işin araşdırılmasını təmin edin. Hətta bəzi şəxslər də, yəni hüquqşünaslar, rəsmi sürətdə müraciət edərək bir istintak komissiyası yaradılmasını, bu istintak komissiyasına ölkənin tanımış hüquqşünaslarını, ölkə prokurorluğun əməkdaşlarını, Milli Məclisin deputatlarının daxil olduğu bu komissiya yaradılmasını və Tərtər hadisələrinin araşdırılmasını tələb ediblər, təkliflər ediblər. Yəni bu vəziyyətdən çıxış yolları araşdırıblar. Və eyni zamanda da bəzi şəxslər gücləri tutan bu formadır ki, baş prokurorluğa rəsmi sürətdə müraciət ediblər ki, bu məsələlər araşdırılsın. Və siz təsəvvür edirsinizmi? Onların aldıqları məktublar bir-birinə eyni ilə, yəni təkrar edir. Onlara məktub yazırlar ki, siz bu işdə tərəf deyilsiniz. Yəni bu işdə nə zərər çəkən şəxs deyilsiniz, nə müqəssirliyə cəlb olunan şəxs deyilsiniz. Siz bu məsələlərə müdaxilə etmənizi biz başa düşə bilmirik. Sizə nə düşübdür ki, siz nəyə görə bu məsələlərlə belə yaxından maraqlanırsınız. Çox qəribədir. Çünki belə bir mövqe tutmaq çox azınacaqlıdır. Rüfət bəy, siz təsəvvür edirsiniz ki, vətəndaş ölkəsində baş vermiş və bugün kütləvi informasiya vasitələrinin bir dəqiqədə diqqətindən yayınmayan bu amansız hadisələrə reaksiya verir. Rəsmi sürətdə prokurorluğa ərizə yazır ki, xahiş edirəm bu məsələlər araşdırılsın, bu məsələlərə aydınlıq gətirilsin, dövlət prokurorluq orqanları öz mövqelərini ortaya qoysunlar. Onlar isə həmən rəsmi şəxslər vətəndaşlara cavab verirlər ki, siz kimsiniz ki, bu məsələlərə müdaxil edirsiniz? Mən cavab vermək istəyirəm. Mən bu ölkənin vətəndaşıyam. Mən bu ölkədə baş verən hadisələrə bicanə qala bilmərəm. Ordumuzun, dövlətimizin, ölkənin hüquq sisteminin başına asılan oyunlar bizim hər birimizə, hər birimizin qayğısıdır, hər birimizin mənafiyinə toxunur. Baş prokurorluq bu nə cavabdır ki, vətəndaşlara ünvanlayır, özü kütləvi şəkildə, Rüfət bəy, tək olsa mən onu məsələni bu qədər qabartmazdım. Kütləvi şəkildə o məsələlər barəsində baş prokurorluğa müraciət edən şəxslərə bir cümlə ilə cavab verirlər. Siz bu cinayət işləri üzrə və yaxud da bu hadisələrdə zərər çəkən şəxslər deyilsiniz, həmən cinayət prosesinin iştirakçıları deyilsiniz. Ona görə də sizin bu məsələlər barəsində Respublika prokurorluğuna müraciətləriniz bizi maraqlandırmır. Ona görə də xahiş edirik, nəzərə alasınız. Bax, çox gözəl də bir cümlə qoyurlar ki, xahiş edirik, nəzərə alasınız. Ə, qardaş, nəyi nəzərə almalıyam? Mən səndən rəsmi sürətdə ərizə yazıb soruşuram ki, bu nə hadisələrdir, bu nə əməllərdir ki, 2000-ə yaxın əsgər və zabitimiz istintaqa cəlb olunubdur və onların, siz dediyiniz kimi, başına boyunlar açılıbdır. Onlardan 12 nəfər hərbisimiz öldürülübdür. Əgər bu məni maraqlandırmayacaqsa, bəs kimi maraqlandırmalıdır? Mən öz ölkəmin, vətənimin taliyinə bicanə qalmalıyam mı? Mən səndən soruşmamalıyam ki, bu nə hadisələrdir, bu nə söhbətlərdir gedir? Bu 12 nəfəri kim öldürübdür? O öldürülən adamları, o caniləri, o amansız insanları cinayət məsuliyyətinə cəlb etmirsinizmi? Bəs cəmiyyət bunun üçün biz vətəndaş cəmiyyəti olaraq ölkəmizin taliyinə bicanə qalmayacağıq. Baş prokurorluq elə bilməsin ki, bizə o məktublarla, o ağılsız, necə deyirəm, belə səlahiyyətsiz, gülməli cavablarla bizi bu işlərdən çəkindirəcəklər. Biz axıra qədər bu məsələnin üstündə varıq. Bu Tərtər hadisələri tam qanuni şəkildə araşdırmadan biz geri çəkilməyəcəyik. Ona görə də hələlik gec deyilsə, cəmiyyətdə o qanunu addımlar atılmayıbsa, baş prokurorluq bu məsələni yenidən gündəmə gətirməlidir, yenidən cinayət işi qaldırılmalıdır, maraqlı şəxslərin hamısı bircə-bircə diqqətlə dindirilməlidir və bu hadisənin kökündə dayananlar araşdırılmalıdır, aşkar olunmalıdır. Çox təşəkkürlər. Biz dövlət kimi yaşaya bilməyəcəyik. Çox təşəkkürlər olsun ki, günümüzdə biz bu acı həqiqətlə üzrəyik.
Namizəd bəy, çox maraqlı bir nöqtəyə toxundunuz. Vətəndaşların ölkə prokurorluğuna, baş prokurorluğa müraciətlərinə toxundunuz. Mən də bir vətəndaş kimi bunu tələb edirəm. Təkcə bir jurnalist kimi yox. Siz də bir hüquqşünas kimi yox. Həm də vətəndaş kimi tələb etmək haqqınız var və yenə də tələb edirik. Amma məsələyə bir də professional nöqtəyi nəzərdən baxaq. Prokurorluq deyir ki, siz bu işə aid deyilsiniz, vətəndaşa deyir. Gerçəkdən mi prokurorluq bu məsələnin hərbi sir faktorlarını əsas gətirib cavab verməkdən imtina edə bilər? Sizcə necə düşünürsünüz? Bunun arxasında hüquqi faktorlar var, yoxsa məsələnin yalnız örtbastır etməkdən ötürü bu kimi cavablar verirlər? Mən istərdim bir ona bir hüquqi müstəvidən yanaşaq. Xeyr, burada heç bir dövlət və ya hərbi sirdən söhbət edə bilməz. Biz əksinə ordumuza qarşı törədilmiş qanunsuz cinayət əməllərinin araşdırılmasını tələb edirik. Burada heç bir dövlət sirri zad yoxdur. O bəhanələrdir. Rüfət bəy, doğrusu bəzən biz bu barədə söhbətlər edərkən çox da dərinə getmirik. Orada baş vermiş hadisələr, tük ürpədici hadisələr var ki, biz öz dilimizdən bunların cəmiyyətə açıqlanmasını vacib hesab etmirik. Yəni, məqsədə müvafiq hesab etmirik. Ancaq bu məsələlərin hamısına prokurorluq tərəfindən rəsmi araşdırılma aparılmalıdır və hüquq qiymət verməlidir. Orada elə hadisələr baş veribdir ki, orada insanlarımıza qarşı elə işgəncə metodları tətbiq edilibdir ki, hətta Avropada orta əsrlərdə inkvizasiya dövründə də vətəndaşlara və yaxud da ki, ayrı-ayrı fikir sahiblərinə, siyasi fikir sahiblərinə bu işgəncələr tətbiq olunmuyubdur. Mən qulağıma gəlib bəzən söhbət çatır ki, prokurorluqda özlərinə haqq qazandırmaq üçün hətta baş prokurorun da, baş hərbi prokurorun da, bəzi onları müdafiə edən şəxslərin də belə bir fikirləri geniş yayılmışdır ki, tərtərdə baş verən hadisələrə prokurorluq müdaxilə etdikdən sonra bu amansız hadisələrin qarşısı alınıbdır. Bunu özlərinin xüsusi xidməti kimin cəmiyyətə çatdırmaq, yedizdirmək istəyirlər. Oradan çox qəribədir. Nizami, ordumuza qarşı belə bir təxribat törədilibdir, belə bir amansız qeyri-qanuni hərəkətlərə yol verilibdir, 12 nəfər öldürülübdir, siz gedib bunun qarşısını kəsmisiniz, sonra da ya ki, dayandırmışsınız və sonradan da 2 dənə uydurma oyunbaz cinayət işi qaldırıb həmən əməlləri törədən şəxslərin o ən axırıncı cərgədə duran 5-6 nəfərini cinayət məsuliyyətinə cəlb edib onların ümumi cinayətlərini gizlətmişsiniz. Və hətta özünüzə də haqq qazandırmaq istəyirsiniz ki, prokurorluq bu hadisələrə müdaxilə edəndən sonra bu cinayət əməlinin qarşısı alınıbdır. Və sizin vəzifəniz odur. Sizin vəzifəniz istintaqın aparılmasına, qanunun aparılmasına nəzarətdir. Bəs prokurorluq nə ilə məşğul olmalıdır ki? Bunun üçün sizə orden medallar da verməlidirlər ki, siz bu işin xəbər tutandan sonra güya qarşısını almışsınız. Və sizə inandırım ki, bu barədə deyilənlərin özləri də yalandır. Sırf yalandır. Biz hamımız yaxşı bilirik ki, baş prokurorluq tərəfindən 2017-ci ilin mart ayının 3-də cinayət işi qaldırılıbdır və baş verən ölüm hadisələrində 90%-ı, yəni öldürülən 12 nəfərin 10 nəfəri bu cinayət işi qaldırılandan sonra öldürülübdür. Yəni, artıq o hadisələr öz məcrəsindən çıxmışdır, onun qarşısını almaqda əslində prokuror orqanları da aciz idilər və gücsüzlüyünü ayrı-ayrı yerlərdə boyunlarına da alıblar ki, biz orada törədilən özbaşınalığın və qanunsuzluğun miqyasını görəndən sonra baş götürüb qaçıblar. Şükürsüz. Hansı ki, demək, Rüstəm Usubovun, Azərbaycan Respublikası baş prokurorunun birinci müavini Rüstəm Usubovun bilavasitə başçılığı ilə Respublikada bu məsələni araşdırılmaq üçün yəni onların da qulaqlarına çatıb ki, başmayanda, hər halda biz həmişə prokurorluq orqanlarını fiziki zorakılıqlardan qaçan bir orqan kimi tanımışıq. Yəni, əksər hallarda polisdə, istintak təcrixanalarında, ondan sonra başqa həbs yerlərində vətəndaşlara qarşı tətbiq edilən fiziki zorakılıqların qarşısını həmişə prokurorluq orqanları çalışıblar ki, ala. Yəni, bu onların ən ümumdə vəzifələrindən biridir. Heç təsadüfü deyil ki, həbs yerlərində qanunların icrasına prokurorun
demək nəzarət funksiyalarından biri də budur. Yəni onlar vaxt aşırı həbs yerlərində, istintaq təcrixanlarında olub, orada saxlanan şəxslərlə bilavasitə söhbətlər əşnasında onlara qarşı fiziki zorakılıqlar, işgəncələrin tətbiq edilməsinin qarşısını almaqdır. Məqsədlərdən ən başda məqsədlərdən biridir. Yəni prokurorluğun bu vəzifəsidir. Buna görə onlara orden verilməməlidir ki, niyə güya onların bu işlərə müdaxiləsindən sonra bu qanunsuzluqların qarşısı alınıbdır. Bu qətiyyən belə deyil. Rüstəm Usubovun başçılığı ilə böyük bir prokurorlar dəstəsi həmin hadisələrə cəlb olunubdur. Lakin onlar hadisə yerinə gələndə məlum olubdur ki, artıq bu hadisələr məcrəsindən çıxıbdır. Yəni onların qarşısını almaq mümkün deyil və onlar da öz gücsüzlüyünü boyunlarına alaraq heç bir əməli tədbirlər görmədən acizliklərini nümayiş etdiriblər və həmin şəxslərin ordumuza qarşı, ordumuz kütləvi tətbiq etdikləri bu işgəncələr davam edibdir. O vaxta kimi davam edibdir ki, artıq tamamilə yəni məzirdən çıxıbdır. Ola bilsin ki, dövlət başçısının bu işə müdaxiləsindən sonra, bu 12 nəfərin ölümündən sonra bu işlər dayandırılıbdır və işin istintaqı baş prokurorluğa və ya hərbi prokurorluğa həvalə olunubdur. Onlar da, və sizə qeyd edeyim ki, döyülüb işgəncə verilmiş insanlardan, minlərlə insanlardan belə bir ifadələr alındı ki, onlar güya dövlət sirlərini düşmən tərəfə veriblər və yaxud da ayrı bir texnikanı, hətta yadınızda ki, bir kişilə çıxışında deyirdi ki, mənim oğlumun ermənilərə tank satmaqda ittiham edirdilər və sonradan məlum olub ki, bunların hamısı yalandır. Yəni, mən demişəm, bir daha təkrir edirəm ki, fiziki işgəncələrin istintaqa müdaxiləsindən sonra orada artıq qanundan danışmaq artıqdır. İstənilən şəxsi fiziki zorakılıqlar altında nəinki 17-ci ildə güya Azərbaycan ordusunda düşmənə cəsusluq edən əməlləri boynuna almağa məcbur etmək olardı. Hətta onları Birinci Dünya Müharibəsində Frans Ferdinandın öldürülməsində də Kennedy-nə suiqəst törədilməsini də döyüb boyunlarına qoymaq olardı. Məsələn, ki, o savadsız insanlar ki, onlara bu işgəncələri verirdilər, onlar heç düşünmürdülər ki, bunların boyunlarına götürdükləri, fiziki işgəncələr altında boyunlarına götürdükləri əməllərin ümumiyyətlə baş verməsi belə mümkün deyil. Və sonradan da prokurorluq orqanlarında da o alınan ifadələrin çoxu ümumiyyətlə qeyri-ciddi ifadələr kimi nəzərə alınmayıbdır və verilən onlara qarşı verilən ittihamların heç əsasına da qoyulmayıbdır. Ola bilsin, olsa-olsa prokurorluq əməkdaşlarının bu məsələlərdə xidməti bundan ibarət olubdur. Lakin bugünkü gün toplanmış materialların özünü araşdırıb, doğrudan da həmən dövrdə hərbçilərimizə qarşı törədilən bu vəhşiliklərin miqyasına heyran qalmamaq mümkün deyil. Adamın tükləri biz olur ki, yəni bu qədər geniş bir miqyasda ordunun ayrı-ayrı şəxsləri, hərbçiləri fiziki işgəncələrə cəlb olunubdur. Lakin nə baş prokurorluğun, nə hərbi prokurorluğun, nə bu kəşfiyyat idarələri var, əks kəşfiyyat var. Dövlət, elə prezident aparatının bu məsələlərdə güya ki, xəbərləri olmayıbdır. Mən şəxsən buna qətiyyən razı deyiləm, qətiyyən razılaşmıram. Mən inanıram ki, orada baş verən hadisələrin birinci gündən hadisələrin axını bu şəxslərin bilavəsitə diqqət mərkəzində olubdur. Bu şəxslər orada baş verənlərdən hali olublar. Çox təəssüf ki, kənardan seyr etməklə vəzifələrini bitmiş hesab ediblər. Bu gündə hətta yəqin düşünürmüşlər ki, bu məsələlər cəmiyyətdən gizli qalacaq, onların törətdiyi əməllər açılmayacaqdır. Lakin bu gün bu məsələlərin üstü açılıbdır və onlar da borçludurlar ki, bu məsələlər yenidən araşdırılsın və həqiqi hüququ qiymətini tapsın. Yalnız ondan sonra biz cəmiyyət olaraq bu məsələlərlə razılaşa bilərik, yəni sakitləşə bilərik. Hələl ki, bu məsələlərə aidiyyət gətirilməyib, biz bu məsələnin gündəmindən düşməsinə imkan verməyəcəyik. Namizəd bəy, mən bayaqları hərbi prokurorun bu məsələ ilə bağlı vaxtı ilə, yəni bir üç ay öncə açıqlamasını izləyicilərə çatdırdım. Demişdi ki, mən bu iddialara eşitmişəm, amma yalandır. Ümumiyyətlə hesab edirəm ki, bu nağıldır və kim danışırsa nağıl söyləyir. Çox maraqlıdır ki, hərbi prokuror bu açıqlamanı verərkən, elə ondan günlər öncə işgəncələr əleyhinə beynəlxalq komitə tərtər işi ilə bağlı hesabat yaymışdı. Və həmin hesabatda hərbçilərə verilən dəhşətli işgəncələri açıqlamışdı. Kifayət qədər ciddi qurumdur işgəncələr əleyhinə beynəlxalq komitə. Bax, bu məsələnin beynəlxalq səviyyədə ictimailəşməsi artıq onu göstərir ki, bu artıq Azərbaycan hüdudlarından çıxıb.
Niyə hakimiyyət maraqlıdır ki, bu hüdudlardan çıxaraq beynəlxalq şəkildə araşdırılsın, amma ölkə daxilində bu həll olunmasın. Bir də bunu istəyirəm siz növbəti cavabda lütfən deyəsiniz ki, beynəlxalq komitənin, işkəncələr əleyhinə beynəlxalq komitənin açıqladığı hesabatın özünün bu prosesə və eyni zamanda digər beynəlxalq qurumların bu prosesin açılmasına nə dərəcədə təsir ola bilər? Yəni, məsələnin beynəlxalq səviyyədə araşdırılması. Əslində, demək ki, bugünkü gün yaşadığımız dünyada işgəncələr məsələsi dünya ictimaiyyətinin, beynəlxalq təşkilatların diqqət mərkəzindədir. Yəni, mən dəfələrlə rast gəlmişəm ki, işgəncələr əleyhinə beynəlxalq komitə ayrı-ayrı ölkələrdə, dünyanın ayrı-ayrı ölkələrində həm istintak zamanı, daha çox bu hadisələr dövlət çevrilişləri zamanı baş verir, sonra insanların kütləvi istintaka cəlb olunması zamanları baş verir. Ondan başqa dünyanın bütün ölkələrində hələlik ideal bir istintakın həlli tapılmayıbdır. Ona görə də işgəncələrə qarşı mübarizə beynəlxalq təşkilatları ayrı-ayrı ölkələrdə bu hərəkətlər aparılarkən vətəndaşlara qarşı istintaka cəlb olunmuş şəxslərə qarşı işgəncələrin tətbiq olunmasını ümumiyyətlə yol verilməsi hesab edirlər və ən şiddətli şəkildə bu məsələlər pislənilir. Mən çox təəssüf edirəm ki, ona qayıdım ki, ola bilsin ki, bizim özümüzün də günahı var ki, biz hələlik Tərtərdə baş verən hadisələri beynəlxalq işgəncələr əleyhinə beynəlxalq təşkilatlara o qədər də yüksək səviyyədə çatdıra bilməmişik. Bu bizim, yəni günahımızdır. Bizim ola bilsin ki, kifayət qədər fəal hərəkət etməməyimizin nəticəsidir. Namizəd bəy, üzr istəyirəm, burada müdaxilə edim kiçik bir replika olaraq. Buyurun. Hətta qurban gedənlərin, tərtər qurbanlarının ailələrinin də belə bir düşüncəsi var idi ki, biz bu məsələni ölkə daxilində həll etmək istəyirik. Bəlkə də bu vətəndaş məsuliyyətindən irəli gəlir. Elə ola bilərmi sizcə? Çox sağ olun. Doğrudan da bir vətənpərvər məsələyə toxunursunuz. Yəni, mən də bir neçə dəqiqə əvvəl dediyim fikirdə bu məsələyə toxundum ki, biz hər birimiz istəmirik ki, bizim ölkə üçün baş ucalığı gətirməyən, ordumuzun adına ləkə olan bu hadisələrin beynəlxalq aləmə, beynəlxalq müzakirəyə çıxarılmasını heç birimiz istəmirik. Biz istəyirik ki, bu məsələ, bu ağır məsələ, bu taylı yüklü məsələ özüm ölkəmizin daxilində araşdırılsın. Hüquq mühafizə orqanları tərəfindən, prezident aparat tərəfindən qiymət verilsin, bu əməlləri törətmiş şəxslər cinayət məsuliyyətinə cəlb olunsunlar və törətdiyi əməllərə görə layiqincə cəzalandırsınlar. Biz bunu istəyirik ki, bizim ölkə daxilində baş versin, həqiqətən də. Lakin artıq hadisələrin gedişi göstərir ki, bizdə maraqlı şəxslər var ki, bu hadisələrin açılmasında, yəni maraqlı olmayan şəxslər var. Belə olan halda həm o zərər çəkənlərin quhu məqrabası, həm də bu işin ümumiyyətlə açılmasında maraqlı olan ictimaiyyət, şəxsən mənim özüm, başqa dostlar, hadisələr belə cəryan edərsə, yəni məcbur qalıb dünyanın işgəncələr əleyhinə mübarizə aparan beynəlxalq təşkilatlarını bu işə yaxından cəlb etməliyik. Çox təəssüf ki, bizim ölkədə bu məsələ hələ o qədər də yüksək səviyyədə deyil. İşgəncələr əleyhinə beynəlxalq təşkilatlarla bilavasitə əl-ələ işləyən elə bir təşkilatımız yoxdur. İngilis dilli mətbuat orqanları baş vermiş hadisələri İngilis, Fransız, BMT dillərində beynəlxalq təşkilatlara hələlik kifayət qədər çatdıra bilməyiblər və ona görə də yəni onların reaksiyası bugünkü gün adekvat deyil. Mən sizə inandırıram ki, Tərtərdə baş verən hadisə ümumiyyətlə son bəlkə də 50-60 ildə dünyada analoqu olmayan hadisələr sırasındadır. Yəni, əgər beynəlxalq işgəncələr əleyhinə komitələr, dəstələr, qurumlar Tərtərdə baş verən hadisələrin miqyasının ilə tanış olandan sonra bu məsələləri saxlamaq mümkün olmayacaqdır və nəticədə həm ordumuz, həm də dövlətimizin imicinə ağır zərbələr dəyə bilər. Neçə ki, gec deyil, biz öz içimizdə, öz daxilimizdə, ölkə daxilində bu məsələləri araşdırmalıyıq. Deyir, sir bizim, el bizim, sir bizim məsələsi var. Yəni, yaxşı olar ki, bu məsələlər
ölkə daxilində araşdırılsın və hüquqi qiymət verilsin. Əgər baş verən hadisələrin və onların nəticələri beynəlxalq təşkilatların dilinə düşsə, biz yəni dövlət olaraq bu məsələlərdən doğrudan yan keçə bilməyəcəkdir və biabırçılıqlarla müşahidə olunacaqdır. Biz hər birimiz maraqlıyıq ki, bu məsələləri öz içimizdə həll eləyək, çözək, hüquqi qiymət verək və təqsirkar şəxslər cəzalarını, layiqli cəzalarını alsınlar. Mən bilirəm ki, bu işlə əksəriyyəti gedib Avropa İnsan Hüquqları Məhkəməsində çıxacaqdır və o zaman orada artıq biz tək deyilik, tək təmsil olunmuruq. Avropanın bütün sivil ölkələri həmən məhkəmələrdə təmsil olunurlar və o zaman Azərbaycandakı məhkəmə və hüquq sistemində baş alıb gedən bu özbaşınalıqların bütün Avropa ölkələri tərəfindən görünməsi, tanınması, pislənilməsi bizim ölkə üçün heç də yaxşı imic yaratmayacaq. Amzəd bəy, verilişimizin əvvəlində də mən qeyd etdim ki, biz Azərbaycan toplumu olaraq, Azərbaycan əhalisi olaraq, vətəndaşlar olaraq tərtər cinayətinin vaxtilə açılmamış cinayətlərin taleyinə düşar olmasını istəmirik. Siz də qeyd etdiniz ki, çoxlu vətəndaşlar müraciət ediblər. Məsələn, mənim başqa motivli verilişlərimdə belə insanlar tərtərdən danış deyə mənə mesajlar verdilər. Başqa verilişdə, məsələn, ölkənin sosial problemlərlə bağlı verilişdir. Deyirlər, biz ancaq tərtərdən danışır. Ya məsələn, kənd sərfatı ilə bağlı verilişdir və yaxud da başqa mövzularda olan verilişlərdə insanların tərtərlə bağlı bir, belə deyək, duyğusallığını görürük və bu məsələyə etinasızlığını müşahidə etmirik. Hə, təbii ki, bu məsələnin üzərindən keçilsə, bəlkə də müəyyən mənada unudulacaq, amma o əzizləri dünyasını dəyişənlər onları təbii ki, unutmayacaq. Amma mən düşünürəm ki, bu təkcə əzizləri dünyasını dəyişənlərin, işgəncədən öldürülənlərin fərdi, ailə məsələsi deyil. Ona görə bu məsələdə media olaraq biz də öz mövqeyimizi deməliyik, siz də təbii ki, deyirsiniz zaman-zaman hüquqşünas kimi. Qayda asılmamış cinayətlərə. Necə düşünürsünüz? Tərtər işini vaxtı ilə Ziya Bünyadovun, vaxtı ilə Elmar Hüseynovun o mübhəm terror olaylarına o taliyi gözləyə bilərmi? Mən istərdim biraz da mübahisəli şəkildə sizdən bu məsələyə aydınlıq gətirək. Rüfət bəy, bu məsələ doğrudan da araşdırılarkən mən sizin narahatçılığınızı, o cümlədən də ayrı-ayrı vətəndaşların bu məsələ ilə bağlı narahatçılığını çox gözəl başa düşürəm. Bilirsiniz, bugün ölkəmizdə istənilən vətəndaşı dindir, onun istintaq orqanlarına, məhkəməyə inamı, etibarı nə qədərdir? Görərik ki, ağla sığmayan bir dərəcədə aşağıdır. Yəni, bugün insanlarımızın ədalət mühakiməsi sisteminə, məhkəmə hüquq sisteminə, polis sisteminə inamı tamamilə itibdir. Yəni, vətəndaş polisə onun cinayət o hücumlardan, cinayətkar qəstlərdən qoruyan bir təşkilat kimi baxmır. Əksinə, çalışır ki, polisdən uzaq dursun. Məsələn, hamımızda belə bir söz var. Vətəndaş söhbət edirsən, deyir ki, mən ömrümdə məhkəməyə düşməmişəm, birinci dəfəmdə məhkəməyə düşürəm, bununla özünə haqq qazandırmaq istəyir ki, yəni, mən bir təmiz adamam, prokurorluğa, məhkəməyə düşmək heç də bir qəbahət iş deyil, istintaqa ifadə vermək qəbahət iş deyil. Yəni, bunlar görün ki, bu orqanlara nə qədər qeyri-ciddi etimadsızcasına yanaşırlar ki, deyir, özünün ən təmiz insan olduğunu göstərmək üçün, deyir, mənim heç vaxt məhkəməyə işim düşməyibdir. Sivil ölkələrdə, bilirsiniz də, insanlar bütün mübahisələrini, ən aşağı mübahisələrini belə yumruqla, bıçaqla, güllə ilə yox, məhkəmədə sivil qaydada araşdırmaqla həll eləyirlər. Yəni, məhkəmədə getmək, polisdə həqiqəti aşırı etmək heç də bir qəbahət hesab olunmamalıdır. Lakin görünən odur ki, bugünkü gün insanlarımızın bu sistemə etibarı yoxdur. Bunun səbəblərini araşdırmaq lazımdır. Təsəvvür edin ki, bizim ölkədə sonuncu 20 ildir ki, Ədliyyə Naziri Fikrət Məmmədovdur. Bilirsiniz, Ədliyyə Naziri ölkədə məhkəmə hüquq sisteminə başçılıq edən bir təşkilatdır. Bu təşkilatın vəzifəsi ölkədə mütərəqqi demokratik islahatlar həyata keçirməkdir. Bilirsiniz, biz 21-ci əsrdə yaşayırıq. Baxın,
bu elektron sistem nə qədər inkişaf edibdir? Dünənə kimi adi telefonlarla, yəni 100 il adi telefondan insanlar istifadə etdi. Birdən-birə son 15-20 ildə mobil telefonlar meydana çıxdı. Ağıllı telefonlar meydana çıxdı və görürsüz və biz sizlə oturmuşuq. Sən Bakının bir tərəfində, mən o bir tərəfində kabinetimizdə oturmuşuq. Biz bütün dünyaya efir vasitəsilə çıxıb fikirlərimizi izhar edirik. Yəni elmi texnika inkişaf edibdir. İndi məhkəmələr ölkənin, dünyanın bir çox ölkələrində heç məhkəmələrə yığılmaq ehtiyac da qalmır. Müttəhim həbs yerindən, vəkil öz ofisindən, şahidlər evlərindən ifadələr verirlər və dünyanın istənilən şəxsi də bu prosesi izləmək imkanına malikdir. Yəni görün, təsəvvür, doğrudan da təsəvvür edilməz bir şeydir. İstintaq orqanı, bugün mən dəfələrlə təkrir edirəm, bugün elmi texniki tərəqqinin inkişaf etdiyi indiki səviyyədə cinayət, baş verən cinayət işinin üstünü örtbastır etmək çətindir. Nəinki o cinayəti törətmiş şəxsi tapmaq. Yəni mümkün deyil, böyünkü gün hər hansı bir cinayət törədib, cinayət məsuliyyətindən kənarda qalmaq mümkün deyil. Baxın, evdən başlamış, qapıdan çıxanda, hər elə adam var ki, öz həyətinə onlarla rekursdan kameralar quraşdırır. Bahalı da deyil. İmkanı var, bir 200-300 manat verir, həyətinin müxtəlif toçqalarından kameraları quraşdırır ki, mənim ailəmə, həyətimə, mülkiyyətimə, hər hansı bir qəsd olarsa o tam dəqiqliyi ilə qeydiyyat alınsın. Elə də şəhərin bütün idarələrində, təşkilatlarında bildiyiniz kimi kameralar mövcuddur. Bütün yollarda kameralar var. Baş verən hadisələri dəqiqəsində, saniyəsində kimi izləyir. Yəni, hər hansı bir cinayət bağlı qala bilməz. Bugünkü gün cinayəti gizlətmək çətindir, nəinki o cinayətin üstünü açmaq. Bu mənada, əgər istintaq orqanları istəsələr, heç bir cinayət bağlı qala bilməz. Bunun üçün nə o Sherlock Holmes lazımdır ki, istintaq aparsın, nə də güclü müstəntiqlərə də ehtiyac yoxdur. Bugün cinayət axtarışı xətti ilə ölkənin başdan başa əhatə etmiş o video kameralar vasitəsilə istənilən cinayətin üstünü açmaq mümkündür. Lakin çox təəssüf ki, bizim ölkədə bugün hüquq mühafizə orqanları, ədliyyə sistemi cinayətlərin üstünün açılmasında deyil, qardaş, cinayətin baş vermiş cinayəti örtbastır etməklə məşğuldurlar. Baxın, 2020-ci ilin iyun ayında vətəndaşlar meydana çıxdılar, Bakılı küçələrində yürüyüş elədilər, ordumuza dəstək verdilər. Baxın, o cinayət işləri, o hadisələrin bütün gedişi kameralar altında götürüb izləmək olar, kimin ictimai qaydaları nə qədər pozduğunu da müəyyən etmək olar. Bunların hamısı qaldı bir tərəfə, həmən hadisələrə siyasi don geyindirdilər, Azərbaycan Xalq Cəbhəsinin üzvlərinə və yaxud da fəal ictimai xadimlərə, vətəndaş cəmiyyəti üzvlərinin haqqında cinayət məsuliyyətinə, cinayət işlər qaldılar, cinayət məsuliyyətinə cəlb elədilər, onların bir neçə 6 aylar da həbsdə saxladılar, indi də hər birini yavaş-yavaş başqa-başqa, dəstə-dəstə məhkum edirlər. Əsl cinayətkarlar, o hadisələrdə təxribat törədənlər isə qaldı kənarda. Video kameralar altında vəkillər dəfələrlə sübut elədilər ki, qardaşım, baxın, bu şəxsi məsuliyyətə cəlb etmək lazımdır. O, Qarabağa azadlıq, ordumuza dəstək verən şəxslərə yox. Yəni, Ədliyyə Naziri Fikrət Məmmədov 20 ildir bu ölkədə ədliyyə sisteminin qaldırılması, demokratik dəyərlər tətbiq olunması ilə məşğul olmur. O adam əksinə ölkədə qanunvericiliyin, qanunların pozulmasının başında Fikrət Məmmədov durur. Fikrət Məmmədovun oğlu var, Fariz Məmmədov, hüquqşünasdır. Fikrət Məmmədov necə hüquq təhsili alıbsa, oğlun da elə təhsil alıbdır. Mən misal gətirirəm, belə misallar minlərlə gətirə bilərəm. Oğlunu gətiribdir, bilmirəm, oğlu nə qədər hüquqşünasdır, o hüquq fakültəsini hansı qiymətlərlə qutarıbdır. Mən əminəm ki, heç o hüquq fakültəsinin parta arxası altında oturmayıbdır. Onu gətiribdir, dürtübdür Respublika Vəkillər Kollegiyasının rəyasət heyətinə. Buradan deyirəm, Fikrət Məmmədov, demişəm də, bir də deyirəm, Fikrət Məmmədov ölkənin ədliyyə sistemi ilə maraqlanmır, ölkənin ölkədə hüquq sistemində islahatlar aparması ilə maraqlandırmır. Fikrət Məmmədovun özünün biznesi var, özdə milyardlarla ölçülən kət təsərrüfatı naziri qoysunlar, getsin öz biznesləri ilə məşğul olsun. Bakıda Qasinsa biznesləri ilə məşğuldur. Adam 20 ildir Ədliyyə Nazirliyində oturur. Ancaq ədliyyə sisteminin dağıdılması ilə, məhkəmələrin dağıdılması ilə məşğuldur. Mən onu ittiham edirəm.
Çıxsın cəmaatı cavab versin. Ümumiyyətlə son bir 5 ildə bir vətəndaşımız görübmü ki, nə vaxtsa Ədliyyə Naziri Fikrət Məmmədov çıxsın ekran qarşısında ölkənin ədalət sisteminin vəziyyəti barəsində bir maraqlandıran insanların suallarına cavab versin. Bir press konferensiya keçirsin, mətbuat konferansı keçirsin, soruşsun müxbirlərdən ki, sizi qani eləyirmi ay vətəndaşlar, ədliyyə sisteminizdə nə yeniliklər var, yaxşısı, pisi nədən ibarətdir, sizin suallarınızı dinləyirəm. Bu adamın səsini eşidən olubmu, ümumiyyətlə bu adam işə çıxırmı, bilmirəm mən. Onu bilirəm ki, oğlunu gətirib dürtübdü vəkillər kollegiyasına, vəkillər kollegiyasının rəyasət heyətinin üzvü seçibdi. Abla, bunun hamısını biz kənardan baxıb görürük, ayıbdır, ayıbdır. Sən ədliyyə nazirisən, oğlu da apar, qoy yana bir idarə rəisi ol. Onsa sən işləmirsən, ədliyyə sisteminin inkişafı ilə maraqlanmırsan, sənin maraqlı deyil. Oğlu da apar yanında, bir yaxşı da vəzifə ver, qoy oradan da bir 5 min alsın. Hamımıza yaxşı bilirik ki, Fariz Məmmədovun hüquq firma, Bakı hüquq firması var və ədliyyə nazirliyi öz səlahiyyətindən sui-istifadə edərək ölkənin bütün tanınmış, irəli getmiş o biznes strukturlarını həmən o Bakı firması ilə, Bakı hüquq firması ilə müqavilələr bağlayıbdı. Onlara bilmirəm, hüquq yardım göstərir ya göstərmir. Ölkə hüquq sistemində dövr edən iqtisadi gəlirlərin 90% həmən firmaya gedir. Eyni zamanda da xarici firmalar var ki, Azərbaycanda neft firmaları var, şirkətləri var ki, fəaliyyət göstərirlər. Onların hər biri Bakı hüquq firmaları formal müqavilələr bağlayıbdır və hər ay ən qədər pul keçirir həmən firmaya. Heç Fariz Məmmədov həmən firmaya gələn pulların hesablanması ilə məşğul ola bilməz. O pulları sayıb qutarmaqla bilməz. Heç Fariz Məmmədov Azərbaycanda olmur məndə olan məlumatlara görə səhərdən axşama İsveçrədə dünyanın müxtəlif tron şəhərlərində istirahat etməklə məşğuldur. Niyə görə sən gətirib o adamı dürtmüsən Respublikanın Vəkillər Kollegiyasının rəyasət heyətinə? O adam rəyasət heyətinin iclaslarında iştirak edirmi? Yox. O adam heç vəkil nə olduğunu bilir? Yox. Açıq o gəsin öz biznesinə məşğul olsun da, dediyim kimi bir firması var ki, bütün Azərbaycanın hüquq sistemində dövr edən maliyyə vəsaitinin 90%-ni onlara gəsin olsun, pulunu saysın, kef eləsin, özünün bizneslərini idarəsin. Onu gətirib qoyurlar Vəkillər Kollegiyasının rəyasət heyətinə, onu qoyurlar 12 saylı hüquq məsləhətxanasının müdürü. Namizə Səfərov isə 15 il rəyasətin üzvü olubdur, vəkil işləyibdir, onun vəkil kimin Fikrət Məmmədov imkan vermir. Təhsə Namizə Səfərov deyirəm, mən misal üçün deyirəm. Bu Azərbaycanda öz sözünü deməyə qadir olan vəkillərin biri də bugün Vəkillər Kollegiyasında işləmir. Onların hamısı çıxarılıbdır. Fariz Məmmədov işləyə bilər, Fikrət Məmmədovun oğlu vəkil işləyə bilər, Namizə Səfərov işləyə bilməz. Onsuz da dağıtmışsın da bu sistemi. İmkan verin, heç olmasa biz sizin bu qanunsuzluqlara, öz başınalıqlarınıza müqavimət göstərək. Bugün Fikrət Məmmədovun başçılığı ilə Azərbaycanda Vəkillər İnstitutu ləğv olunubdur, dağıdılıbdır. Başlıca məqsəd də dövlətin vətəndaşlara qarşı törətdiyi, bax bu qanunsuz tərtər hadisələrdə başda olmaqla qanunsuz əməllərindən vətəndaşların müdafiəçisindən məhrum etmək. Yəni Vəkillər İnstitutunu ləğv edirlər, dağıdırlar, onu öz monopoliyaları altına salırlar və vəkillər də həmin o dediyimiz tərtər hadisələri üzrə zərər çəkmiş şəxsləri müdafiə etmək imkanından məhrum edirlər. Yəni, vətəndaşlar dövlətin öz başmaqları qarşısında tərk silah olunmuş olurlar. Fikrət Məmmədovun bu ölkədə 20 ildə istədiyi, getdiyi, nail olmaq istədiyi budur Ədliyyə Naziri kimin. Buna da gedir. Artıq tamamilə nail olubdur. Sizin sualınızı takip edin. Eyni ilə də başqa sahələrdə də budur. Dövlət başçısının qohumuydu Səhiyyə Naziri Oqtay Şirəliyev. Bu adam hamı yaxşı bilir ki, ölkədə həkim olan hər bir şəxs bilir ki, bu adamın nazir olmaq fiziki imkanların xaricindədir. Yəni bu adam işləmək, bu pul yığa bilər ancaq, istirahat eləyə bilər, maricə ola bilər xaricdə. Bu ölkənin səhiyyə sisteminin başına nə daş qalıbdır, bunu hamımız gözəl bilirik. Ən qəribəsi odur, bax dediyin suala qayıdıram. Məsələn, Fikrət Məmmədov özü 20 il ədliyyə naziri olur. Bilmirəm, institutu necə qutarıbdır. Hamımız yaxşı bilir ki, dövlət başçısının qohumu olduğuna görə tutub yaxasından gətirib qoyublar ədliyyə naziri. Bu, oturub orada o vəzifəni ədliyyə sisteminin başına daş salmaqla məşğuldur. Məhv eləməklə məşğuldur. Eyni ilə də başqa nazirlər. Daxili İşlər Naziri Ramil Usubovun oğlu onun yanında idarə rəisi idi. Deyirik, elə bir ki, məsələn, mən düşünürəm ki, Daxili İşlər Naziri oğlunu başqa bir nazirliyin nazir müavinində təyin etdirə bilər. Yəni, heç kim
Onsa da, artık deyiləsi, tənqid edilməsi bir şey de kalmıyor. Deyilir de, yox ey. Namizad Bey, tribalizm bu hakimiyyət üçün yeni fenomen deyil axı, elə deyil mi? Bizim ölkədəki səviyyə qədər, yəni ictimaiyyət var da, xaricdə, məsələn, Ermənistanda mən fikirləşirəm ki, Ermənistan prezidenti öz qohumunu gətirib Ədliyyə Naziri, Səhiyyə Naziri və ya da digər Konstitusiya Məhkəməsinin üzvü prokuror təyin edə bilməz. Onu qalxarlar, onun yaxasından yapışıb soruşurlar ki, cənab prezident, sən özün prezident, həyat yoldaşın vitse prezident, xala oğlu Ədliyyə Naziri, balam bu ölkə ilə sizindir, biz o burada bu ölkədə işləməyə, bu ölkədə başqa hüquqşünası yoxdur. Yəni soruşan onlar da Ermənistanda, Gürcistanda bunu eləyə bilməzlər. Çünki orada xalqdan çəkinirlər, həya abır eləyirlər. Ədliyyə Naziri oğlunu gətirib Vəkillər Kollegiyasına, rəyasət heyətinə dürtmür. Onu eləyə bilməz, onu imkan verməzlər. Bizim ölkədə özbaşınalıqdır. Kim nə istəyir eləyir? Çünki ictimaiyyətdən o ayıbdır sözü deyən özü üçün yoxdur. Fikrət Məmmədə çox gözəl bilir ki, törətdiyi bütün əməllərə görə indiyə kimi heç kim çağırıb onu gözünün üstündə qaşın var deyən yoxdur. Heç kim də çağırıb deməzlər ki, əşi, oğlu apar qoy, yığdığın pulların xəstəsində niyə gətirib dürtürsən rəyasət heyətinə, vəkillər kollegiyasına. Orada tanınmış, təcrübəli, illərlə savadlı hüquqşünaslar var. Niyə görə onlar qaldılar kənarda? Sən Fazil Fikrət Məmmədovun oğluna məxsus olan Bakı Hüquq firmasının direktorunu da gətirdilər, qoydular Vəkillər Kollegiyasının rəyasət heyətinə, sədri. O adam sizə tabi olan adamdır. O sənin nə desən onu eləyəcəkdir. O artıq müstəqil, Vəkillər Kollegiyasının müstəqilliyindən söhbət gedə bilməz. Biz bunları nə qədər demək olar? Mən, sən bu məsələ, siz dediniz ki, dünyada belə bir yəni, məsələ var ki, bəzi insanlar tutduqları vəzifələrdən suyu istifadə edib, qohum əqrabalarını çəkirlər yanına. Bu mümkün deyil, tək-tək hallarda, ancaq insanda bir abır-həyə yaxşı şeydir da. Da bu qədər açıq şəkildə, bu qədər cəmiyyətə meydan oxumaqla, cəmiyyətin fikrinə, mövqeyinə tükürmək dərəcəsində bunlar attıqları addımlar atırlar. Bunlar, görürsən, o da şey, Fövqəladə Hallar Nazirliyində Naxçıvandan, Nazir Naxçıvanlıdır. Öz kəndindən 10 nəfər gətirib orada general rütbəsi veribdir. Bunlar nə qədər... Gömrüyü unutmayın. Gömrük Gömrük Komitəsi ondan da bərbat aldı. Gömrük Komitəsi, bəli. Eynilə, Gömrük Komitəsində. Belə çıxır ki, o Nehrəm kəndi elə gömrükçülər buraxır. Bilmirəm, bunlar harada təhsil aldılar. Bu da ictimaiyyətin insanlara acıq yaradır, insanları qıcıqlandırır. Necə deyirlər ki, tutaq ki, Sabirə Batı rayonundan orada bir nəfər işləyən yoxdur. Və yaxud da ki, Cənub zonasından, Lerikdən, Astaradan, Lənkərandan orada bir nəfər işləyən yoxdur. 5 nəfər general var, 10 nəfər general var. Naxçıvanın Nehrəm kəndindən. Nətər olur bu? Çünki Nehrəm kəndinin oranın naziri Nehrəmlidir. O qədər qohum əqrabasının hamısını götürür. Kənardan da baxanlar deyirlər ki, bu özbaşınalığa niyə son qoyulmur? Bir insanda bir, yaxşı deyə bir, ən azı ictimai fikirə bir diqqət yetirmək lazımdır. Addım atanda cəmiyyət tərəfindən necə qəbul olunacağını bir az fikirləşin. Qardaşlar, səni gətirib qoyublar, bilmirəm, haradan nə ilə məşğul olmuşsan, institut tutarmışsan, part arxasında oturmuşsan, oturmamışsan, gətirib qoyublar sənə nazir, sən nə, bəzilərinə indi elə bilirlər ki, general rütbəsi verməklə o adam generallığın bütün o müsbət xarakterlərini bir dəqiqədə əldə etmiş olur. Obalam, o necə qoyunların o mehtərlikdən, qoyun sürüsünün arxasından gətirib qoyurlar hər hansı bir nazir və ona general rütbəsi verirlər, inanın elə çoban olaraq da qalır və bədbəxtçiliyimiz odur ki, o öz çobanlığını artıq böyük bir sistemdə həyata keçirir. Orada insanlar var, illərlə işləyiblər, həm Gömrük Komitəsində, həm Fövqəladə Hallar Nazirliyində ixtisaslı şəxslər var ki, illərlə oturublar, işləyiblər, təcrübələri var, hüquqşünaslılar, bacarıqları var. Nəyə görə onları qabaq çəkmirsən, nəyə görə onlara general rütbəsi vermirsən, elə Nehrəm kəndinin bütün o gələn şəxslərin hamısını general verirsən. General rütbəsi artıq o qədər aşağı bir səviyyəyə enibdir ki, enilə də ordumuzda general adı belə ikinci dərəcəli bir rütbə kimi biz vaxtı ilə mən də Daxili İşlər Nazirliyi sistemində işləmişəm. Kapitan rütbəsinə çatmaq üçün illərlə necə deyirlər o əmək sərf edirdik, işləyirdik, özümüzü göstərirdik. İnsanlar arasında bir çəkişmə prinsipi vardır ki, insan istəyir daha yaxşı işləsin ki, digərləri arasında fərqlənsin ki, onu bir bölmə rəisi qoysunlar. Bizdə isə elə deyil. Sən qohumundursa, çobanı
Bakı şəhərinin yolunu tanımayanı götürüb gəlirlər, nazir qoyurlar. O da sistemi bugünə salır. Ədliyyə sistemimiz bugün o gündədir. Çünki ədliyyədən, ədliyyə sisteminin nə olduğunu, hüququn nə olduğunu bilməyən Fikrət Məmmədov 20 ildir ki, ədliyyə naziridir. Ali məhkəmənin sədri. Bir ölkədə nə qədər işləmiyorlar? Ramiz Rızayev 40 ildir ki, bu ölkənin ədliyyə sisteminin daşıyıcısıdır. Abulan bu adam istəsə də göndərmirlər, onu pensiyaya çıxartmırlar, başqa vəzifəyə keçirtmirlər. Elə qoyublar orada. Mən elə gəlir ki, bizim ölkədə bu belə vəzifələrə qoyanda ondan yaxşısı çıxanda o vəzifəyə qoymurlar. Axtarırlar ki, bundan daha bir pisi, daha bir korrupsiyoneri, qanunlara daha hörmətsiz yanaşanı bir nəfər tapanda həmən yerə qoyurlar. Sistem də gəlir çox ağrılı yerlərdə bu hadisələr baş verəndə nəyə görə Ramiz Rızayev, Ədliyyə Naziri, bu Milli Təhlükəsizlik Naziri bunlara göz yumubdu. Onların heç biri öz yerində deyillər. Onlar təsadüfi insanlardır ki, o vəzifələr qoyubdu, general polkovnik rütbəsi veriblər. Respublika prokurorunun 6 dənə, 7 dənə general var orada. General mayor, general leytenant. Məni çağırıb deyir ki, sən tərtər hadisələri barəsində niyə ictimaiyyətə yayırsan? Qoy biz qanunsuzluqla törədək, bu da cəmiyyətdən gizlin qalsın. İndi də açılıbdır. Getdi cavab ver, Rüstəm Usubov. General leytransan, səndən soruşacaq ki, necə oldu ki, sən baş prokurorun birinci mavini ola-ola ölkədə belə qanunsuzluqlar baş verdi. Elə bilirsən ki, heç kim vaxt gəlməyəcəkdir. Bir insan gəlib səni yaxandan yapışıb soruşmayacaqdır ki, Rüstəm Usubov, axı sən general leytinantıdın, o boyda vəzifə daşıyırdın, sənə ayda dövlət 5.000, 6.000 manat pul verildi və sənin gözü qarşısında bu hadisələr törənibdir. Zakir Qaralovdan danışmaq istəmirəm, onsa çıxıbdır. Mən Zakir Qaralovun kim olduğunu hələ o işləyəndə də hər çıxışında demişəm. Zakir Qaralov onsa da bir gün bütün məsuliyyəti ilə oturulacaqdır lazım olan yerdə və o suallar cavab veriləcəkdir. Axı, sən savadlı adamsan, Rüstəm Usubov, sənin gözü qarşısında bu qədər cinayətlər baş verildi. Sən hara baxırdın və soruşmayacaqlar. Ali məhkəmənin sədri, sən Ali hakimiyyət orqanının, məhkəmə hakimiyyət orqanının başçısısan, Konstitusiya Məhkəməsinin sədri Abdullayev və sən hara baxırdın ki, tərtərdə bu hadisələr baş veribdir. Ay qardaş, siz məsuliyyət daşımırsınız elə bilirsiniz, daşıyacaqsınız. İnsan hüquqları müvəkkili Ombudsman, dünyanın elə bir ölkəsi yoxdur ki, insan hüquqları bu qədər aşağılayacağı səviyyədə pozulsun. Tərtər hadisələri basdı ki, yəni böyük bir 50 milyonluq bir ölkə içində bəhs edir ki, insan hüquqlarının pozulduğu faktları bu qədər miqyaslı şəkildə olsun. Bəs sən hara baxırsan, xanım, qoyurlar ora ancaq vəzifə daşımağa. Naxçıvanlıdır, yeni Azərbaycan partiyasının rəhbərliyinə daxildir Səyavuş Novruzov, həyat yoldaşını gətirib qoyurlar Ombudsman. Belə ki, olar, bu ölkədə başqa bir hüquqşünas yoxdur. Bu yaxın 700 min üzvindən bir nəfər hüquqşünas tapa bilmədiniz ki, gətirib qoyasınız Ombudsman. Elə Səyavuş Novruzovun həyat yoldaşı olmalıydı o Ombudsman vəzifəsini. Necə ki, bundan qabaq Süleymanova vəzifəni 10 il, 15 il tutdu insan hüquqlarının müdafiəsindən başqa hər şeylə məşğul oldu. Bizə insan hüquqlarından başqa. İndi də Rüfət bəy, siz bilirsiniz, Elmər Akademiyasında İnsan Hüquqları İnstitutu var. O institutun direktoru, indi hal-hazırda ad familiyası yadımda deyil. Məncə Aytan Mustafayevadır. Və indi də arvadını gətirib qoyublar. Bunların, sən bir fikirləşmirlər ki, akademiyadır bu. Azərbaycan Respublikası Elmlər Akademiyasıdır. Milli Elmlər Akademiyasıdır. Bunu elə 11 min onun səhv eləmirəmsə orada elmlə məşğul olan əməkdaşı var. Səndən soruşarlar, ey qardaş, bu institut bəyəm kimisə şəxsi vaksinasıdır, udelidir ki, kimsə ölür, onun yerinə arvadını gətirib qoyurlar institutun direktoru. Elə bir şeydir, Ştrafnoy batalyondur Elmlər Akademiyası. Ramiz Mehdiyevi işdən çıxartdılar, göndərdilər Elmlər Akademiyasının prezidenti. Bunlar qardaş, bunların heç bir yerində deyil. Ramiz Mehdiyev elmlə məşğul olan adamdır. 11 min elm adamını Azərbaycanda elmin mərkəzi hesab olunur, da beşiyi hesab olunur. Vermisən Ramiz Mehdiyevə, səhərdən axşama kimi Ramiz Mehdiyevin bu 10 illiklərdə törətdikdə cinayətləri bir istintaqına aparan olsa 50 ton
cinayet tomu yaratmaq olar, işi yaratmaq olar. Aparıb qoydu. Namzat Bey. Bəli, mən hər şeyi deyəsəm tutmadım burada. Önəmli məsələlərə işarə etdim. Çox yığıladım deyəsəm. Yox, çox önəmli məsələlərə işarə etdiniz. Əslində bir-birinə zəncirvarı bağlıdır bu məsələlər. Yəni bəzən deyə bilərdik ki, tərtər işi Elmlər Akademiyasına nə dəxli var? Yox, xeyr. Bunlar hamısı eyni sistemin ortaya çıxartdığı düşürlardır. Düşürlardır ki, biz bugün onlarla üzdəyik. Verilişimizin sonuna gəlib çatdıq. Namzəd bəy, sizə təşəkkür edirəm. Amma sonda bir neçə dəqiqə istəyirəm ki, hara gedir bu proses? Vasadalıqlarınız olduqca çox ciddi ittihamlardır və çox acı reallıqlardır. Və adları çəkilən şəxsləri istənilən vaxt efirimizdə qəbul etməyə, efirimizdə onları eşitməyə hazırıq. Elə Namzəd bəylə debatlarını da təşkil edə bilərik. Yəni o ittihamların Namzəd bəy tərəfindən irəli sürülməsini və bir də Namzəd bəyin o ittihamları müdafiə etməsini və onların da özlərini müdafiə etməsini təşkil edə bilərik. Ona görə bu məsələdə bizim imkanlarımız məhdud deyil. Baxmayaraq ki, ölkə televiziyalarında, ölkənin hakimiyyətə bağlı efir məkanında belə alternativ fikirlərə imkan verməzlər. Amma mənim üçün önəmli odur ki, Namzəd bəyin sadaladığı faktlar yaxınlaşan fəlakətdən xəbər verir. Yəni, bu ölkə hara gedir? Geri şeydən digər. Biz indi konkret olaraq bugünkü verilişimizdə tərtər işi ətrafında danışdıq. Gəldik daha qlobal ölkə içi problemləri daha dərinə aparan faktla, tablo ilə üzləşdik. Hara gedir bu deməli, proses? Mən istəyərdim sonda Namzəd bəy bu haqda öz fikrini izləyicilərimizə açıqlasın. Çox sağ olun, Rüfət bəy. Doğrudan da mən biraz da olsun emosional formada bu məsələlərə qiymət verdim, bu fikirlərimi izhar etdim. Siz çox düzgün deyirsiniz ki, əks tərəfə də imkan verirsiniz, gəlsinlər bizim söylədiyimiz fikirlərə, əks fikirlərini burada izhar eləsinlər ictimaiyyət qarşısında. Çox təəssüf ki, bütün bəlalarımızın mənbəyində məhz o hal durur ki, bu şəxslər ictimai fikrə saymamaz yanaşırlar. Yəni bunların cəmiyyətin, 10 milyonluq xalqın bunlar haqqında nə düşünəcəkləri bunlar üçün heç bir əhmiyyət kəsb etmir. Mən Ədliyyə Nazirini istəmir, böyük adamdır. Oğlunu, Vəkillər Kollegiyasının sədrini debata çağırıram. Mən baş prokuroru, hal-hazırda baş prokuror işləyən özü gəlmirsə, mavinlərini, o istintaq, tərtər işinin istintaqını aparan şəxsləri debata çağırıram. Gəlin, ictimaiyyət qarşısında, bütün xalq qarşısında çağın, ekranda izah eləyən ki, nəyə görə siz bu cinayət işlərini törətmiş şəxsləri belə bir maddələrlə cinayət məsuliyyətindən azad etmişsiniz. O işgəncələrinin mərkəzində duran şəxslər bir il yarım həbsdən qutardıqdan sonra Hikmət Həsənovun korpusunda ən yüksək vəzifələrə gətiriblər. Onları komandir təyin ediblər. Bu birisi nə deməkdir? Bu o deməkdir ki, bu cəmiyyətə bir çağırışdır. Siz nə qədər qışqırsaz da, siz nələr desələr desəz də, bizim cinayətlərimizi bir-bir sadalasaz da, bizim arxamızda gözə görünməyən qüvvələr dayanıb, bizi müdafiə edir, nə desək biz deyən olacaqdır. Biz bu cəmiyyətin fikri ilə o nə düşündüyü ilə qətiyyən maraqlandırmırıq. Bizi cəmiyyətin fikri düşündürmür. Cəmiyyətin bizim haqqımızda nə düşündüyü ayıbdır dediyi bizə təsir etmir. Biz nə istəyirik, onu edirik. Çıxsınlar öz fikirlərini qarşılıqlı debatlarda qoysunlar ortaya. Mən olmayım, başqa bir şəxslər olsun. Yəni, bugünkü gün hüquqşünaslar var ki, mən dediyim fikirləri ilə eynilə də onlar da deyirlər. Tək mən deyiləm. Onlarla bir müsahibə təşkil edəm. Rüfət bəy, siz elə öz ekranınızda. Görək, onların bu məsələlərə, baş verən hadisələrə mövqeyi nədən ibarətdir? Bizim mövqeyimizlə onların mövqeyi niyə üst üstə düşmür? Qoy xalq da görsün ki, kim haqlıdır? Bəlkə doğrudan da biz baş verən hadisələrə elə ancaq qara nöqtəyi nəzərindən baxırıq. Onların bəlkə ağ, işıqlı mövqeləri var. Bunlar desinlər ki, necə olur ki, güya düşmənə cəsusluq edir adı ilə
ordumuza bu qədər böyük, bax bugün ordu günündə bu qədər böyük şər böhtan atılıbdır ordumuza. Bu orduya bu ləkəni atmaqda onların məqsədi nə olubdur? Yəni bizi ən çox incidən bu məsələdir. Bu hadisələrin dalında bugün aşkar etmədiyimiz səbəblər durur. Hamımız yaxşı bilirik ki, məqsəd ordunu gözdən salmaq olubdur. Ordumuza şər atmaq olubdur. Bunu ancaq Azərbaycan xalqının düşməni edə bilər. Və çıxsınlar bizlə ekrana, mən o sualları verim və onu sübut edeyim ki, əgər sən bu məsələləri doğrudan da qarşısını almamışsansa, indi də onun istintaqını aparmırsansa, sən bu xalqın düşmənisən. Sən bu dövlətə xəyanət edən o əskərlər, zabitlər deyil, məhz sənsən. Gəl, məsuliyyət daşı və cavab ver. Çox təşəkkürlər. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, bizim təxminən bir saatdan artıq açıq söz proqramının bugünkü qonağı tanımış hüquqşünas Namizəd Səfərov idi. Namizəd bəylə tərtər işindən asılmamış cinayətlərdən, ölkənin hüquq sisteminə çökən o qara buludlardan danışdıq və bu mövzunu yenə davam etdirəcəyik. Və yenə də təkrar edirəm ki, adları çəkilən şəxsləri hər zaman efirimizdə qəbul etməyə, onlarla müzakirə təşkil etməyə hər zaman hazırıq. Sağ olun, sağlıqla qalın. Daha bir canlı yayımızın sonuna gəlib çatdıq. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Sağ olun.